Burda vəziyyət yaxşıdır. Hər şey yolunda gedir. Allah hamının ruzisini versin. Bunu açıqlamasında hazırda Moskvada yaşayan müğənnini Fədai Laçin deyib. Müğənnini həmkarlarınız Azərbaycanda qanağlıyır. Rusiya toylarında iştirak edə bilmədiklərini və ziyan etdiklərini deyirlər. Sualına isə belə cavab verib. Allah köməkləri olsun. Ruzini verən Allahdır. Nə bilin vallah mən ziyanda filan deyiləm. Yolların bağlanmasının müğənniyə nə təxli var ki, ziyanada düşsün. Aeroportdan haq filan alırlar ki, Heç kimin toyunu, pulunu saymıram ki, ziyanlarından da xəbərim olsun. Müğənninin duet ortağı Tacir Şahmalıoğlu ilə bütün olanlara baxmayaraq yenə də məclislərdə duet oxuduqlarını və bunu tamaşaçıların da nəzərə almasını istəyib. Tacir müəllimlə yeni mahnı lenti aldırmaq kimi bir fikrimiz yoxdur. O ki, qaldı duet oxumağımıza, toylarda görürsünüz ki, biz istəsək də, istəməsək də oxumalı oluruq. Çünki insanlar musiqi sevərlər, bunu istəyirlər və toylarına xeyir işlərinə dəvət edirlər niyə oxumayaq ki, oxuyuruq. İnsanlar bəzən sənətlər şəxsiyyəti qarışdırırlar. Məsələn, mənim və ya tacirin hansısa xüsusiyyətimizə və ya xod səfimizə görə bizi sevməyən ola bilər. Amma əgər söhbət sənətdən gedirsə, öz aramızdır. Bu duet duettir, bu səs səsdir. Bu oxumaq oxumaqdır, bu sənətdir. Yəni izləyicilərimdən xahiş edirəm ki, sırf sənətə qiymət versinlər. Tək bizim yox, elə hamının sənətinə qiymət versinlər. Pisdirsə pis, yaxşıdırsa yaxşı desinlər.